hal-hazırda balans gedir. Paternikin mərkəzdən qaçır. Yonma prosesi gedir hal-hazırda. Bu DC mühərikin rotoru. Stateridir. Çox üzüldü. Yo, rotorudur, rotorudur. Rotor bölməsində hal-hazırda yonma işləri gedir. Paternik balın ağzını yiyib. Diqqətlə baxın. Biz onu doldurmuşuq, indi yonma işləri gedir. Burada yoğunlacaq, burada mərkəzi sıtıra çıxacaq. Burada da vəziyyət xoşa gəlməzdir. 0.01 milli. Buradan da sıfırlama gedəcək ki, kömürləri yandırmasın, qırmasın.